Bəli, artıq ölkənin hər yerində bayram abuhavası hiss olunur. Qəbirstanlıq ziyarəti də bayramın adət-ənənələrindən biridir, desək yanılmarıq. İnsanlar müxtəlif növ güllərlə, Novruzun əsas simvolu olan səmənilərlə yaxınlarının məzarlarını ziyarətə gedirlər. Bəs güllərin, səmənilərin qiymətləri sakinlərin ürəyincədirmi? Ümumiyyətlə, Novruz bayramına sayılı günlər qalmış qəbirstanlıqlarda sıxlıq yaşanırmı? Bütün bunları bilmək üçün əməkdaşlarımız gül dükanlarında, qəbirstanlıqda olublar. Daha ətraflı sujetimizdən izləyək. Bayramı öz evində yaxınları ilə qeyd etmək təəssüf ki, hər kəsə qismət olmur. Doğmalarını itirənlər bayramda müxtəlif növ güllərlə, Novruzun əsas atributlarından olan səmənilərlə onları yad eləyirlər. Elə buna görə də bayrama sayılı günlər qalmış gül dükanlarında da sıxlıq müşahidə olunur. Səmənilərin qiyməti 1 manatdan başlayır. Ölçü və bəzəyinə görə fərqlənir. Güllərin qiyməti isə növlərindən asılı olaraq 50 qəpiklə 5 manat arasında dəyişir. Qiymətlər qane eləyir sizi? Qane eləyir eləmir. Məcburuq almağa. Burada ya eləyir. Digər yerlərdə yox? Digər yerlərdə daha bahadır. Təxminən neçə olur? İndi bu saat baxmışıq 1 manat 50 qəpiyə. Bəs burada nə qədər ədir? Burada 1 manatı. Siz indi səməni alırsınız, yoxsa? Səməni alırım. Məncə deyirəm, bahadır. Bahadır, əlbəttə bahadır. Bahadır. Bahadır? Bəli. 70 qəpiyə bahadır. Özdə bugün bayram axşamıdır, hamı qəbir üstünə gedir ki. Qəbir üstünə getmək, dünyasını dəyişənləri yad etmək hər Novruzda gördüyümüz adətlərdəndir. İnsanlar istər bayram axşamı, istərsə də bayram günü doğmalarını yad eləməyi unutmurlar. Bu günlərdə unudulmayanlar həm də vətənin azadlığı uğrunda canlarından keçən igid oğullardır.